Bugün bir grup vətəndaş Sosial Müdafiə Nazirliyinin qarşısına toplaşaraq etiraz aksiyası keçirilib. Sosial Müdafiə Nazirliyinin önünə gələn vətəndaş Həsənova Kəmalə qeyd edir ki, onun sosial müavinəti dayandırılıb. O, dəfələrlə Sosial Müdafiə Nazirliyinə müraciət etsə də onun müraciətinə baxan olmayıb. Vətəndaşın müraciətini işıqlandırarkən digər vətəndaş da şikayətinin olduğunu və bir qayda olaraq ona yalan vədlər verildiyini qeyd edirlər. Ətraflı video müraciətdə dinləyin. Həsənova Kəmalə İsmail kızı, 1977 təvəllibəm. Kəmalə xan, bu eləmək və halinin Sosial Müdafiə Nazirliyinin qarşısına gəlirsiniz. Səbəb, məqsədiniz nədir? Səbəb, məqsədim nədir ki, mən dəfələrlə bura gəlmişəm, məni rədd ediblər, savadım da yoxdur mənim. Elektronlu poçtla deyir, gedin yollayın sənədlər bizi, ona da pul istəyirlər. Düzdə alırdım mən, sosial yardım alırdım. 5-6 ay var ki, mən sosial yardım ala bilmirəm. Mənim evladlarımdır, bir evladım Əli, xəstədir, axqan xəstəsidir. Mən uşağımın malicəsini eləyə bilmirəm. Mənə heç bir kömək yoxdur. Necə demək istəyir, mən xalqımdan kömək istəyir. Xalqımdan, yəni bu mənə düşən bir puldur. Sosial yardım evlatlarıma düşür, amma niyə görə vermirlər, nə səbəbə verirlər? 2 dəfə gəliblər, 3 dəfə gəliblər mənim evimə komissiya baxıb, mənim xəstə bacım, pensiya alan bacım evdə olduğuna görə qonaq gəlmiş. Ona görə mənə atqaz yazırlar, 3 dəfə mənə atqaz yazırlar, baxmırlar. Bununla bağlı haralara müraciət eləmişsiniz? Mənim savadım yoxdur, mən hara gedirəm, mən elə kapı arxasına gedirəm. Baxın, bu nazirliyidə olmuşsunuz mu? Olmuşam, 2 dəfə burada. Kimdən görüş keçir? Valla gəlib oradan soruşmuşam, inan yadımda da döyür. Heç bir yerdən gəlirim yoxdur. Mənim elə bir ki, çox uşaqlarıma görə 220 manat pul alıram, 220 manat cəmiyyət pul alıram, çox uşaqlara görə. Vəssalam. Hal-hazırda uşaqlarınız da götürün nazirliyin qarşısına gəlsiniz. Görüşü kimdən tələb edirsiniz? Görüşü mən kimdən tələb edim? Mənim işimə baxsınlar, sizə çox xahiş edirəm. Mənim imkanım yoxdur, vəziyyətim çox ağırdır, çox xahiş edirəm. İndiki vəziyyətdə dolanışığınız, halınız? Yoxdur, yoxdur. Mənim şığımı gəlib kəsiblər, şığımı kəsiblər. 150 manat mənim şığa borcum var, suya borcum var. Çox sizdən xahiş edirəm, çox xahiş edirəm bu işləm. Nazirliyi nasıl? Baxsınlar mənim işimə. Mənim uşaqlarım göz görəsi qalmayacaq. Salam eləyəkim mənim. Xanımın şikayəti var, nəfələrlə bura müraciət edirəm, şığa borcum var. Neçə qardaşlar? Kim qəbul edəcək, Maliş bəy? Sahəcəyə rəhbər çəsələrim, benim gəlməyəcəm. Sizdən çox xaş edirəm. Sizdən çox xaş edirəm. Xanım, olmuşam 2 dəfə. Valla bilmirəm mənim. Nə ilə bağlı xanım? Sosial yardımla. Sizdən. Qanun baxında kömüyoruz, buyurun. Bir dəqiqə, xanım, baxın da hal-hazırda qəbulə girirsiniz. Neçə gündür şığınız sönmüş, nə olmadıysa? 2 gündür, şığım yoxdur mənim. 2 gündür. Xeyr, xeyr. Maliş bəy, son günlər Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin qarşısına etiraza gələn vətəndaşların sayında çoxluq təşkil edib. Ümumiyyətlə, nə deyə bilərsiniz bu haqda? Gələn vətəndaşlar burada qəbul olur, başqa şey. Yəni, hər hansı bir köməkli göstərilirmi bu qədər? Sizin müraciət üzrə qəbul olub, bu iki seçəcəm. Yox, mən sizə başqa sual verdim. Verdim ki, son günlər Sosial Müdafiə Nazirliyi qarşısında etirazlar çoxalır. Buna səbəblər nə deyə bilərsiniz? Bura vətəndaş gəlmək üçün də gəlir, qəbul olunur. Səbəbi odur ki, bu müəllimin əlindən gələni köməklik eləyir. Əsas yuxarıda göstəriş verilmək olur. Sahil Babayev mi? Yox, Sahil Babayev deyil. Vüqar bəy tutubdur. Dəfələrlə mənim hüquqlarımı pozub. Dəfələrlə mənim üçünmü haqsızlıq eləyib, mən müradət edirəm adiyyətli qurumlara, cana prezidentimizə, prezident administrasiyasına ki, mənə işimlə bağlı mənə köməkli göstərsinlər, sağ olsunlar, prezident administrasiyası mənim üçünü nəzarətə götürür, kömək göstərdirlər, amma bunlar isə qanunsuz mənə cavab edirlər. Bunlar bəyəmir, kimi nəzərdə tutursunuz? Vüqar bəy tutubdur. Kimdir səlahiyyət vəzifə? Özünüzün təqdim edin, əvvəl hərdən gəlmişsiniz? Özüm Abşeron rayonlar məzunlar evində kimsəsiz internat evindən gəlmişəm. Devlət tərəfindən ev verilib mənə, sağ olsun. Məhkəmə qərarı ilə aman verilib. DOŞ agentinin rəhbəri əvvəl Vüqar bəy tutub sosial xidmətlər agenti, sosial fondunun şöbə müdiri idi. Mən dəfələrlə müraciət eləmişəm, mənim müraciətimə əsasız baxıblar. Geri qanunsuz işini alt üstə eləyiblər. Mən məcbur oldum, məhkəməyə müraciət elədim. Məhkəmə bir sali inzibati məhkəməsi. Mimunan xanım Hacıbeyva hakim sağ olsun mənə köməklik elədi. Ədliyyə Naziri də sağ olsun kömək elədi. Bakı inzibati məhkəməsi. Bu işlə bağlı Vüqar Beşikov dəfələrlə mənim işimi alt üstə eləyir. Mən müraciət eləyirəm, mənim rəsmi
cevap bu yöne cevap bildirir. Mən bunun verdiğim cevapları razı değilim. Baba baxış, xahiş edirəm. Bu qabul sövbəsinin burada günahı heç bir şey yoxdur. Malik müəllimin nə göstəriş edir, o da öz əlindən gələni bunu edir. Konkret göstəriş kim tərəfindən gəlir? Bir daha adlarını deyə bilərsiniz. Yəqin ki, o adlarının ki, nazirliyin əməkdaşları da onların göstəriş verir. Onlar da bildirimlə, onlar da o cündə vətəndaşa xidmət edirlər. Yəni, qabul sövbəsi sağ olsun, mənim dəfələrlə köməkli gelir, amma DOS agentinin mənim rəsmi cavablarımı vaxtında bildirmir, düzgün cavablandırmır, hədə məni borcu çıxadırlar. Məni indiyə qədər bir gün ki, dün qədər hələ süründürürlər, bu müraciətlərimlə bağlı. Bu da işi, mənim işimi alt üst eləyən bu Qarbey tutuldu. Babaxus, bütün sənətlərimi. Bak bu elektron sistemində çıxadırlar, amma görürsünüz. Çəkəşən çəkə. Bu çəksin, problem yoxdur. Mən heç kimdən qorxmuram. Allahımdan başqa. Bu aparsınlar, mənə hər aparırlar, aparsınlar, ötbaqsız eləsin. Bu əlavə sənətləri də təqdim edə bilərəm. İndi şikayətiniz kimdəndir? Şikayətim Vüqar Bey tutuldu. Nəyə görə? Mən haqsızlıq eləyib, bu işlə bağlı mən Bakı İnzibati Məhkəməsinə müraciət eləmişəm. İşdə hakim Orxan Həsənovdadır. Sağ olsun. Ya mən onlar narazı deyiləm, mən bilirəm ki, məhkəmə mənim üstünə... Bugün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi qarşısına gələn xanım və daha sonra bəy, Nazirliyin səlahiyyətli qurumlarından şikayətçi oldular və onlar bildirdilər ki, dəfələrlə müraciət eləsək də bizim problemlərimizə baxmırlar. Bizi qəbula salsalar da qəbul şöbəsinin yuxarı səlahiyyətli olan şəxsləri bizə heç bir köməkliyi göstərmir. Hal-hazırda biz Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi qarşısındayıq. Ümumiyyətən, Nazirliyin əməkdaşına sual da verdik ki, son günlər əhalinin ən çox gəldiyi qurum və ən çox kütlənin narazı olduğu bu qurumdur və bu qurumda onların köməklik göstərilməsi üçün və ümumiyyətən vətəndaşların narazı qalmaması üçün hansı tədbirlər və hansı köməkliklər göstərirsiniz? Nazirliyin əməkdaş kimi özünü təqdim edən Malik Həsənov bildirdi ki, biz bütün köməklikləri göstəririk və sualdan yayınmağa çalışırıq. Xatırladıram ki, bir daha hal-hazırda Nazirliyin qarşısına etirazı gələn iki dənə vətəndaşı Nazirliyin qəbul şöbəsinə saldılar Malik Həsənov tərəfindən. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.